hamamda yuyucu vasitələrdən istifadə etdikdə çox özümü narahat hiss edirdim. Bir sürü gördüm ki, boğulma baş verir məndə. Öskürək tutdu məni və gözlərimdən başladı yaş axmağa. Nəfəs ala bilmirəm. O dərəcədə. Evdəkilər mənə yardım etdilər. Mən çıxdım, yəni biraz qatıq içdim. Ondan sonra su verdilər mənə, sonra açdım, təmiz havaya çıxdım. Bir xeyli sonra özümə gəldim. Gündəlik istifadə etdiyimiz əksər yuyucu vasitələrin tərkibi kimyəvi maddələrlə zəngindir. Ekspertlərin fikrincə onlar orqanizmi tədricən zəhərləyir. Bəzi insanlar təhlükəni nəzərə alaraq yuyucu vasitələri təbii vasitələrlə əvəz etməyə çalışırlar, lakin buna əhəmiyyət verməyənlər də çoxdur. Gündəlik istifadə etdiyimiz yuyucu vasitələr zərərlidirmi? Allergik reaksiyalar olur. İyi təsir eləyir adama. Şəxsən mamam qoymur, heç xoşa gəlmir onun yuyucu vasitələrdən. Paltar sabunu deyirik də ona. Yəni onu çox işlədir, bir də kəndi soda işlədir. İsti suyu buraxırıq, kəndi soda ilə yoruq. Var qohumlarda da çox yaşlılar, əsasən yaşlılar ona üstünlük verir kəndi sodaya. Əlcəyini istifadə edirəm. Zərərlidir, əlbəttə ki, zərərlidir. Pəncərəni açıram ki, havası dəyişsin, evdə qoxusu qalmasın. Haradasa, çünki yumikatdır da olar hamısı. Amma işlədik, neynirik? Mən heç bir xüsusi qayda gözləmirəm əslində. Yəni belə bir yəni özümdə bir ziyanın görməmişəm əslində. Tərkibində kimyəvi maddələr olan yuyucu vasitələrin sağlamlığa zərərli olmasını həkimlər də təsdiqləyir. Əvvəla bunlar müəyyən dermatoloji testlərdən keçməlidirlər. Biz onları bilmirik ki, onların nə dərəcədə sertifikatları var. O ilə bağlı əlimizdə heç bir əsas yoxdur. Digər tərəfdən biz müşahidə edirik bu yuyucu vasitələrdən istifadə edən şəxslərdə, xüsusilə də bu qab yuyanda, sonra xlorlu maddələr olan, tərkibdə olan yuyucu vasitələrdə, digər kimyəvi yuyucu vasitələrdə, hansılar ki, insan əli təmas edir, allergik reaksiyalar daha çox əldə baş verir. Müəyyən dermatozları biz görürük. Adil Qeybulla onu da əlavə edib ki, yuyucu vasitələrin tətbiqi zamanı evin havası dəyişdirilməlidir. Bu cür maddələrdən sonra əllərin sabunla yuyulması məsləhət ki, onun elementləri əldə qalmasın. Göründüyü kimi yuyucu vasitələrdən istifadə edərkən ehtiyatlı olmaq, müəyyən qaydalara riayət etmək vacibdir.